Günün ikinci yarısı keçmiş fermaçı Kamran Məmmədov fermaya qonaq gəlir. O birbaşa qız otağına yönəlir. Otaqda olan iştirakçılardan heç biri Kamranı tanımır. Çünki onlar Kamran getdiyindən sonra fermaya qatılıblar. O uçmur axı. Salam. Aleykum. Salam. Nədəsiz? Salam. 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 Kamran. Salam. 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 Nədəsiz? Otur, qədər, otur. Gəbəbə. Mən yox. Yeni? Yeni iştirakçı. Mən də yeniyəm. Ha, lap yaxşı. Amma sizin kiməsə oxşadıram mən. At şunu. Məni? Dəhşət elə bir otur qadası. Qutqanı çıxardım da. Çıxart. Siz də bura. Xoş gəlmisən. Yox, sən iştirakçısınız. Olmusuz burdan. Mən yox. Olmusuz. Yox, yeni. Yox, Kamrandı. Sıxırdandı qaldı sizə Kamran. Hava da onu xeyir, şəkil yoxsan sağ olsun. Mən yox, tez. Yox, bir sən etsən, qadasın. Sizi siblər ki, təzə gələnləri Allahsın. Eyvallah. Hə, ola bilər. Yola görüb baxdım, ona sıra. Uşaqlar yoxdur. Bir dənə bağışlayın. Mən açıqı deyim ki, çıxandan çox vaxtım olmuyor, baxmamışam. Sözdüm. Ya bilmirəm, ona görə üzrü sayında. Yəni, belə Murad, Həmidə, Elnarə, Şəhriyar. Aa, sənsən və Fayzadə. Ha. Necədir, xoşuna gəlir? Yaxşıdır. Birinci təzə gələndə yaman, onu deyim ki, yaman pis kommentlər yazırdı ya. Bilirsiniz, deyib özü. Yazır amma boynuna da almır. Nə? Yazırdı amma boynuna da almır. Yox, sizdən getmirdi. İştirakçılardan getmirdi. Prosto bilirsiniz belə fikir yalandırılmışdı ki, efirdə çox dava şey olurdu. Bunlar konkret belə pis aura yaratmışdı da ferma haqqında. Amma əslində bir dənə bağışın sözünü kəsirəm. Hoppa! Necəsən? Nə var, nə burad? Kim gözləsən, amma sən gözləməzdim ki, bizə gələrsin. Mən hər vaxt gələrəm sizi görməyə. Sizdəki yaxşı olun, sağ ol, yaxşı olun. Murad gil, o uşaqlar yoxdur. Gəldi, gəldi. Oğlum otağı təzə tikildi. Buyur. Bir çıxar. Nə fəndə? Gəlir onu, bir çıxarmısın? Kökələcəm, yaxşı baxmırdın. Çıxmışam, baxan var kökələrəm. Yaxşıyam, sağ olun. Nə yaxşı gəlmişsən? Mən yaxşı eləmişəm. Yaxşı eləmişəm? Hə. Bax, bura gəlmən bir dənə qəribə şey olub. Qəribə bir situasiya olub. Məsələn, oturduq uşaqlar mən. Yaxşı məclis idi. Gəlir saat 3-də, deyir ki, gedirik kofe içməyə. Gəlir saat 3-də. 3-də gəldik. Bu şeyi avtovağzala keçəndən sonra dedim sürgədən Şəkiyə. Sürgədən yəni ki, məktəb gəlmişəm. Ha, sürdüm, gəldim Şəkiyə, dedim uşaqlara görəm elə. Burada yaxşı insanlar var idi, onlara görə. Hava soyuqdu idi orada. Görə girmək olmur indi. Sana bax. Salam, Bratka. Salam, Aleyka. Kamra. Fərid. Sana bax. Sağ olasın, hələ. Baya kim olmuşsan ha, o yüzü, bu nədir o? Ya kökəlmişsiniz ha siz. O xanım, siz bilmirsiniz de, o xanım mənə yazmışdı Facebook'da ki, belə-belə də necədir vəziyyət. Xanım Azərbaycan yazmıyor, bura. Yəni... O bizə də yazmışdı. Yo, məsləhətləşirdim ki, ona necədir var. Mən dedim ki, ümidimiz şey eləmədi, ümid sonda ölür. İndi, kimi yerinə gəldi? Nərmin. Nərmin çıxdı. Pis Allah istəyirəm, pis Allah istəyirəm. Daha zarafat edəm, o qızın əziyyəti var idi burada. Hamının əziyyəti var burada, doğrudan. Elə bir şeydir ki, başa düşdün, yaşamırlar, bilmirlər də. Bizdə biraz şey yaxşı idi, bizdə biraz yayıydı. Görəzada girirdik, oynuyurduq, eləyirdik. Sən palsın başını salırdın ki, qurbağa tutub yiyirdik. Neyini olanmızdan? Burada çox yeri görmüşəm, çox iş görmüşəm. Burada əsas bir sən səhnə qalır, efirdən nə görəndə xoşuma gəlir. Sən iş görürsən orada, onu kameradan keçirir, başa düşdün belə, arxa fonda ya da başqa bir şey. Onu işi görürsən, özü vərəzi deyir ki, bax, bunu mən eləmişəm. Orada tusla var, burada şeylər var. Bilmiyorum, qalıb yoxsa fikir verməmişəm.
bu şeylerden, odunlardan, kötülerden şey yığılmıştı. Damla oynuyordu o vaxtı yayda. Kötülerden yapmıştı. Fart attılar onları. Neyse? Ben odun yok idi, fart. Doğrudan odun ha. Uşaqlar Aşurgi salam deyir. Aşurdu, Fuatdı, görüşmüşük, Səmadı kızlardan. Emma'dı, Emma'yı siz görməmsiniz. Ha? Bu 30'dun, o tarafta bu. Ha. Emma'dı, şimdi Emma'yı siz görməmsiniz. Belə mən görmüşəm, çox tanışdır aşısıdır, məndən də qabaq oğlum. Amma belə realda tanış olmuş orada, yaşlı kızdı. Elə... Kim nə? Sağ ol. Sağ ol. Burada bir Natiq, Natiq salam deyir. Natiq iştirakçısı vardı burada. Ha. Sen siz tanışıyorsunuz da Natiq diyor. Natiq kapostu da. Aaa. Natiq salam deyir. Mən də görüşə bilmədim. Yoxsa mən gəldim, kişi. Buradan Bakıdan durub şəkəyə gəldim. Buradan çıxandan sonra da yenə də tamaşaçılar yazır. Bir sən öncə dəstək olurlar. O da az bir şey deyil. Deyirlər ki, budur, belədir. Orxan qan eləyir. Bunu Bu etsin yazılar ki bunu göndərin. Bunu göndərin geçsin də. Çıxmaq istəmirsən Oxan? Gələcəm sonra 100 faizlə. 100 faizlə niyə bu qədər əziyyət çəkmişsən? Əsas odur mehriban olun bir-birinizlə. Ən köhnə Orxandır ya oğlanlarda. Qızlardan kimdir? Fira sənsən. Oydu. Musa salam dedi. Musa. Ön neçə ildir görmürük. Musa. Musa görmüşsünüz. Ha sən də gör. Ha Musa görmüşsünüz siz. Orxanla mənim aramda 13 gün fərq var da. Bir dənə çayınız varsa, bir dənə stəkan. Sən bu boyu yolu gəlmişəm, içirəmişəm. Efirdən tütdüyü kimi olanlar da var. Kim necədir başa düşdün, kim Allah hamının ürəyinə görə versin. Yəni, kimisə qınamaq məncə düzgün bir iş. Çünki hamı elə bir şeydir ki, ürəyin istəyir, yaşayırsan da, brat. Ha? Köçəlmişəm. Buradan çıxanda 68 kiloydum. Bindi nə qədər olsam yaxşıdır? 75 olarsın. 80. 80-600. Kvadratlaşmışsın. Bura gələndə nə qədər? Bura gəldi 75. Çox ağır. Şey, vidi be. Amma əsas odur ki, istəyirəm ki, yaxşı olasınız. Qardaş təzə gəlib. Kök olmağından bilinir ki, təzə gəlib. Yanaqlarına bax, qıpqırmızıdır. Birazdan solacaq olacaq. Hər cürbə düşəcək. O gün oturmuş uşaqlarla. Fuat deyir ki, sən təzə gəlində, bəs xoşum gəlmidir, səndə istəyirəm, səndə dava eləyəm. Deyirəm, onu demirlər, eləyirlər. Deyirik, gülürük, başa düşdün. Yəni, burada nə var ki, böyüdə sesin yoxdur. Yəni, oğlanıq, qızıq, başa düşdün. Hay Allah. Hər şey daha sonra oldu. Duraq gedə bir dənə, ərazilə, baxın, çoxdan görmürəm. Qızlar çıxmasın, soyuqdur. Oğlanlarla belə görüşəcəm, gəl qızlarla görüşərəm. Şey eləmi, qızlar çıxmasın, soyuqdur.